Təbib, Azərbaycanın bütün regionlarında koronavirusa yoluxma var. Bütün regionlarda yoluxma var, insanların test edilməsinə elmi əsaslarla yanaşmaq lazımdır. Reaksiya TV-nin məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında qərargahın üzvü Təbibin şöbə müdürü Yaqut Qarayevə bildirib. Onun sözlərinə görə, Ümumdünya Səhiyyə Təşkilatının test aparmaq üçün sənədi var. Orada qeyd edilib ki, test kliniki simptomları olanlarda və yaxın təmaslarda aparılır. Bütün ölkənin test olunmasının elmi əsası yoxdur. Bununla bağlı heç bir tövsiyə də yoxdur. Təmaslarda ciddi problem yaşayırıq. Araşdıranda görürük ki, bir xəstə evdən çıxır, onun 4-5 gündə getdiyi yolu hesabladıqda baxırıq ki, onlarla insanla təmasda olub. Bir testi pozitiv olan adam azı 20-50 adamı yoluxdurur. Qəti şəkildə deyirəm ki, evdən çıxmayın. Bu məsələ bacardığımız qədər sərtləşəcək. Vəziyyət ciddiləşir. Xəstəlik qrip oxşasa da, xəstə sayı çoxalarsa, xəstəxanalarda yer çatmayacaq. Heç bir ölkədə bilinmirdi ki, pandemiya baş verəcək, eyni vaxtda bu qədər xəstə olacaq. Qaydaların məqsədi budur ki, insanlar məsələyə çox ciddi yanaşsınlar. Karantin rejimidir, ciddi tələbdir. Bunu başa düşmək lazımdır. Biz bu qadağaları qoymaq məcburiyyətindəyik. Düşünürük ki, sabah xəstə artanda xəstəxanada yer olmayacaq. Suni tənəffüs aparatı çatmayacaq. Elə etmək lazımdır ki, xəstəxanalara xəstə tədricən düşsün ki, hamıya kömək edə bilək. İndi Azərbaycanın bütün bölgələrində yoluxma var. Vəziyyətə uyğun, hər günə uyğun yeni qərarlar ola bilər, deyə Yaqut Qarayev bildirib.